Samira, axşamınız xeyir. Silahlı qüvvələr qərargahı bugün interaktiv döyüş xəritəsini yenilədi və şərh etdi. Rusiya hərbi birləşmələrinin cəbhə boyu xətlərdə heç bir irəliləyişi müşahidə edilmir. Əksinə, Ukrayna silahlı qüvvələrinin Lugansk və Xerson istiqamətində əks hücum əməliyyatları aparılır. Bugün gedən döyüşlərdə Rusiyaya aid bir hərbi helikopter və 13 ədəd tank vuruldu. Qarşılıqlı canlı qüvvə baxımından da itkilər var. Ukrayna cəbhəsinin verdiyi itkilər arasında bir soydaşımızın da olduğu xəbərini aldıq. Həmvətənimiz Əli Səfərov bugün cəbhədə gedən döyüşlərdə həlak oldu. Əslən Göranboy rayonundan olan Əli 48 yaşındaydı və Poltava şəhərində yaşayırdı. Ukrayna vətəndaşı idi. Sabah cənazəsi yaşadığı şəhərdə dəfn ediləcək. Qərargahın operativ idarə etmə mərkəzinin direktoru Aleksey Hromov müharibənin gedişatını dəyərləndirdi. Hromov dedi ki, ötən bir həftədə Rusiya artilleriyası tərəfindən Ukraynanın çeşidli bölgələrinə yüzlərlə raket atılıb, uzaq məsafədən kamikadze uçuş aparatları ilə hücumlar təşkil edilib. Əgər bu raketlər böyük ölçüdə hədəfə nail olsaydı, bugün Ukrayna daha acı bir mənzərə ilə qarşı-qarşıya olardı. Hərbi hava qüvvələri tərəfindən hücumların əksəriyyəti havada yerə düşmədən zərərsizləşdirilib, ancaq çeşidli bölgələrdə xüsusilə enerji mənbələri, elektrik stansiyaları zərər görüb partlayışlar və dağıntılar nəticəsində. Bu səbəbdən də Ukrayna dövləti əhaliyə elektrik enerjisindən qənaətlə istifadə etməyi tövsiyə edir. Eyni zamanda ölkənin iri şəhərlərində hazırda elə bu qənaət məqsədi ilə trolleybuslar xətlərdən çıxarılıb, əvəzinə avtobuslar istifadəyə verilib. Belarus cəbhəsində müşahidə olunan mobilizasiya tədbirlərinə də toxundu Hromov. Dedi ki, Ukrayna ötən zaman ərzində Belarus xəttində mövqelərini kifayət qədər gücləndirib və Belarusdan ehtimal edilən hərbi hücumlara layiqincə cavab verməyə hazırdır. Eyni zamanda Hromov dedi ki, Rusiya dövləti üçün cənub cəbhə xətti xüsusilə strateji əhəmiyyət daşıyır. Çünki Zaporojye və Xerson vilayətləri Rusiyanın Kırım'a gedən quru yoludur. Eyni zamanda bu vilayətlər Kırım yarımadası üçün içməli su mənbəyi deməkdir. Bu baxımdan cənub cəbhə xəttində hərbi vəziyyət yüksək səviyyədə olacaq, dedi Hromov. Paytaxtda isə bu həftə ilk dəfə gün sakit keçdi, Samirə.